Səhiyyə müəssisələrində işə götürülən 162 şəhid və qazilərin ailələri ilə birlikdə dəvət olunduğu iftar süfrəsində əvvəlcə Ulu Öndər Heydər Əliyevin və vətənimizin azadlığı uğrunda canından keçmiş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib, dövlət himni səsləndirildi. Mərasim müqəddəs Quran-ı Kərimin tilavəti ilə başlayıb. Naxçıvan Muxtar Respublikasının qazısı Sahib Məmmədov müqəddəs Ramazan ayının fəzilətləri haqqında fikirlər söyləyib, Quran-ı Kərimdən ayələr oxuyub. Tədbirdə çıxış edənlər Ramazan ayının insanlar arasında mənəvi saflıq və paçlıq ayı olmasını qeyd edərək, ölkəmizdə həyata keçirilən dövlət-din siyasətindən bəhs edib, şəhid ailələrinə göstərilən diqqət və qayğıdan söz açıblar. Sonra qüdrətli ordumuzun gücündən, əskərlərimizin şücaətindən bəhs edən video çəkilərə baxış olub. Biz səhiyyə sahəsində fəaliyyət göstərən şəhid və qazi ailələrimizlə birlikdə iftar süfrəsində görüşdük. Və mən sizə qeyd etmək istəyərdim ki, bu gün Naxçıvan Muxtar Səhiyyə Sistemində 162 şəhid və qazi ailəsi işlə təmin olunub və bunun 80-dən artığı son 10 ayda fəaliyyəti səhiyyə sistemində təmin edilib və biz onlarla birlikdə Naxçıvan Muxtar əhalisinə keyfiyyətli tibbi xidmətin göstərilməsi üçün var gözümüzdə çalışırıq və səhiyyə sistemində fəaliyyət göstərən insanların bilik və bacarığının artırılması üçün Türkiyədə və Bakıda və bir çox ölkələrdə kurslara cəlb edirik və bununla da biz Muxtar əhalisinə keyfiyyətli tibbi xidmətin göstərilməsinə nail olmağı hədəfləmişik. Mahmud Hüseynov, Atabəy Səyyad, Samir Mehdiyev, NTV Xəbər.